Salam, bugün sizlerle həqiqət ədəd anlayışını izahını paylaşıram. Başlayaq lap ilk ədəd anlayışından, yəni natural ədədlərdən. Hamıza məlum olan natural ədədlər sayma nəticəsində yaranan ədədlər idi, birdən başlayaraq sonsuz sayda idi. Natural ədədləri təsnif edərkən biz natural ədədlər haqqında natural ədədləri qrupa böldükdə tək və cüt deyə, sadə və mürəkkəb deyə qruplara ayırdıq və bunları da natural ədədlər bölməsində öyrəndik. İndi gəlin digər ədəd anlayışlarına baxaq. Sadə, mürəkkəb. Deməli, ikinci ədəd anlayışımız tam ədəd anlayışıdır. Tam ədəd anlayışına ehtiyacımız o səbəbdən idi ki, elə ədədlər var idi ki, biz onların çıxmasını yazanda artıq natural ədədlə ifadə edə bilmirdik. O səbəbdən tam ədəd öyrənirik. Tam ədəd də ki, deməli, sıfır natural ədədlər. Və onların əksi olan ədədlər əmələ gətirir. Natural ədədin əksi olan ədədlər qrupu tam ədədlər əmələ gətirir və Z tərifi ilə işarə olunur. Və natural ədədlər çoxluğu A çoxluğudur, bilirdik tam ədədlər çoxluğunun. Daha sonra biz rasional ədədləri öyrəndik. Gəlin görək rasional ədədlər nə idi? Rasional ədədlər Q ilə işarə olunurdu. Biz rasional ədədlərə belə tərif verirdik ki, M bölünün şəklində göstərilə bilən bütün ədədlər burada M tam ədəd olmalıydı, amma N hökmə natural ədəd olmaq şərti ilə götürülürdü. Bu şərti ödəyən bütün ədədlərə biz tam ədəd deyirdik. Məsəl üçün, biz 5-ə rasional ədəd deyirdik. Biz 5-ə rasional ədəd kimi baxa bilərik, 3-də 10-a rasional ədəd kimi baxa bilərik, mənfi 2,5-ə rasional ədəd kimi baxa bilərik, 0-a rasional ədəd kimi baxa bilərik. Yəni, daha sadə dinlən desək, hər bir ədəd anlayışını öyrənərkən köhnə ədədlər də bu ədədlərin içərisinə daxil olur. Natural ədədlərdə, tam ədədlərdə, rasional ədədlərin alt çoxluğunu əmələ gətirəcəkdir. Yəni, sxemimizi belə cıza bilərik ki, baxın, birinci natural ədədlər öyrənirik. Daha sonra tam ədədlər öyrəndik və daha sonra isə rasional ədədləri öyrəndik. Bunlar hamısı bir-birinin içərisinə daxildir. Çünki natural, deməli, alt çoxluğudur. Baxın, belə yazaq. Natural ədədlər çoxluğu Z-ə daxildir, Z də Q-yə daxildir. Bu şəkildə ədədləri təsnif edə bilərik. Gəldik irrasional ədədlərə. Bəs irrasional ədəd dedikdə nə nəzərdə tuturuq? İrrasional ədədlər i hərfi ilə işarə olunur. İrrasional ədəd dedikdə, məsələn, biz hər hansı bir ədəd götürək, məsələn, A kvadratı bərabərdir 2. Biz buradan A-nı tapsaq, A bərabərdir kök altda 2-yə bərabər olacaq. Baxın, buradakı bu kök altda 2-dən əgər kök alsaq, sonsuz, lakin dövrü olmayan kəsir çıxacaq. Baxın, sonsuz, lakin dövrü olmayan onluq kəsirlərə riyaziyyatda deyilir irrasional ədədlər. İrrasional ədəd deyəndə, məsələn, kök altda 2, kök altda 3, kök altda 5 və yaxud belə deyək, pi ədədi, Y ədədi, bu transcendent ədədlər var ki, bunları da həmçinin biz irrasional ədəd kimi saya bilirik. Deməli, irrasional ədəd nədir? Biri var, misal üçün, 3 tam dövrdə 5, bu da sonsuz kəsirdir. Amma bu, rasional ədədlər qrupuna daxildir, çünki bunun dövrü var. Bir də var ki, ədəd sonsuz ola, lakin içərisində dövr edə biləcək heç bir ədəd olmuyor. O zaman buna deyəcək irrasional ədəd. Deməli, irrasional ədədin tərifi necə oldu? Sonsuz, lakin dövr etməyən onluq kəsirlər. Onluq kəsir demişkən, biz bu təsnifatı da bilsək yeri olar ki, onluq kəsirlərin özü iki qrupa bölünürdü. Onluq kəsirlərin birinci qrupuna deyirdik, deməli, sonlu onluq kəsirlər. İkinci qrupuna deyirdik, sonsuz onluq kəsirlər. Və sonlu onluq kəsirlər aydın məsələ idi ki, məxrəci 2 və ya 5 vurğundan ibarət olan kəsirlərə deyirdik. Amma sonsuzun özünü 2 yerə bölürdük biz aşağı siniflərdə ki, dövrü kəsirlər, dövrü olmayan kəsirlər. Dövrü olmayan, həmən dövrü olmayan kəsirlər, baxın, irrasional ədədlər adlanır. Deməli, dövrü olmayan kəsirləri, sonsuz onluq kəsirləri biz irrasional ədəd adlandıracağıq. İndi gəlin, rasional və irrasional ədədlərin cəmi, fərqi, hasili və qisməti haqqında danışaq. Deməli, baxın, test toplusu üzrə bir neçə test nümunəsini buraya yüklədim. Baxaq, gəlin bu suallara. Deyir, hansı irrasionaldır? Baxın, birinci testdə kök altda 8-i 2-yə vuranda 16 eləyir, 16-dan da 4 çıxır, rasionaldır. Kök altda 3-ün kvadratı 3 eləyir, rasionaldır bu da.
Çöçaltı içinin kubu çöçaltıda 8 eləyir. Baxın, bu irrasional ədəddir, çox çıxmayan ədəddir. Yəni sonsuz dövrü onluq kəsirdir. Dövrü olmayan daha doğrusu onluq kəsirdir. Bunun cavabı çöçaltıda 9 eləyir, 3 çıxır. Bu da rasionaldır. Bəs bu, bundan çıxacaq 2 çökdə 2, çıx 2 çökdə 2. Bunun da cavabı 0 elədiyi üçün buna da rasional deyilir. Deməli burada irrasional B-dir. Hansı deyir irrasionaldır? Baxın, gəlin fikir verək. Çöçaltıda 3-ün kvadratı 3, 3-ü 9-a vuranda bu 27 eləyir. Daxildə rasional. Bu 16 eləyir, 4 çıxır, daxildə rasionala. 45-i 5-ə böləndə 9 eləyir, ondan da 3 çıxacaq, daxildə rasionala. 8-dən 2-ni hesablasam. Baxın, çöçaltıda 8, 2 çökdə 2-dir. 2 çökdə 2-nin üstə 1 çökdə 2 gəlsəm, 3 çökdə 2. Bu da necə ədəddir? Daxildir rasional ədədə. Bu da bu şəkildə. Hansı irrasionala daha doğrusu? Burada isə deyir, yeni hansı rasionaldır? Hansı rasionaldır deyəndə nə başa düşürük? Bu kök altında 9-dur. Kök altında 9-dan 3 çıxacaq. Deməli, bu rasional ədəd elə A variantındaymış. Amma gəlin görək, digər variantları niyə olmaz? Bundan kök altda 8 çıxır. Burada kök altda 6 çıxır. Bunu hesablaya bilmirik, təqribən hesablanacaq. Bunların üçü də rasional oldu, irrasional oldu. Kök altda 8, 2 kökdə 2-dir. 2 kökdə 2-dən kökdə 2-ni çıxarsanız kök altda 2 eləyər. Bu da irrasional. Deməli, variantın doğrusu burada A variantı oldu. Baxırıq 6-cı suala. Deyir, hansı rasionaldır? Baxın, gəlin birbaşa seçək. Rasional olan variant D variantı olacaq. Səbəb nədir? Kök altda 36 eləyir, ondan da kök tam olaraq çıxır. Deyir, neçəsi rasionaldır? Gəlin bunu aydınlaşdıraq. 4. 2 çıxır, rasionaldır. 1-i var. Kök altında 3-cü dərəcədən 27-dən 3 çıxır, rasionaldır. 2 kökdə 2, 8 də 2 kökdə 2 eləyir, 0 eləyir, bu da rasionaldır. Amma kökdə 3 və kökdə 2 çıxır, irrasionaldır. Deməli, testin cavabı 3 olacaq. Gələk təkliflərə. Bir az öncə dediyim təkliflər ki var, o təkliflərdən istifadə edib bunu tapa bilərik. Baxın, yenə də təkrar deyirəm. Rasional ədədlərin cəmi, fərqi, hasili və qisməti bunlar həmişə rasionaldır. Lakin irrasional ədədlərin cəmi, fərqi, hasili həm irrasional ola bilər, həm rasional. Baxaq, burada deyir ki, alfa bölü, alfa ilə birlikdə irrasionaldır. Bu ola bilər deyir. Yəni, bu versiyada ola bilər, bəli, bu doğrudur. Beta bölü alfa da deyir, ola bilər, bəli, bu da doğrudur. Amma görün, burada nə deyir? Alfa bölü beta həmişədir. Axı, iki irrasional ədədin qisməti həmişə irrasional ədəd deyil. Onlar irrasional ola da bilər, olmaya da bilər. Məsələn, baxın, kök altda 8, böl kök altda 2. Bu, iki dənə irrasional ədəddir. Cavab 2 çıxır, rasional çıxır. Amma elə iki irrasional ədəd taparıq ki, məsələn, 16 bölünsün, tutaq ki, kökdə 2. 16-nı 2-yə böləndə kökdə 8 eləyir. Bu isə irrasional çıxır. Deməli, həmişə sözü olanları heç vaxt biz burada doğru saya bilmərik. Bu səhvdir onda. Baxın, həmişə sözü var. Həmişə irrasional ədəddir səhvdir. Rasional ədəd ola bilər deyir. Baxın, bu təklifi də doğru saymaq olar. Gəlin keçək, həqiqi ədədlərdə əsas yer tutan modul anlayışını öyrənək. Gəlin görək, modul nədir? Bunu silək. Modul deyəndə nəyə başa düşürük? Deməli, hər hansı bir A ədədinin modulundan danışsaq əgər, A ədədinin modulu deyəndə, deməli, koordinat düz xətti üzərində A ədədinin yerləşdiyi nöqtədən koordinat başlanğıcına qədər məsafə nəzərdə tuturum. Modul demək bilirik ki, mütləq qiymət deməkdir. Yəni, baxın, bura koordinat başlanğıcıdır, burada da bir A ədədidir. Koordinat başlanğıcından bura qədər olan məsafəni, tutaq ki, bura bir O nöqtəsidir, burada bir B. Sizdən soruşsam ki, OB məsafəsi nəyə bərabərdir? Deyəcəksiniz ki, artıq modulda A-ya məsafəni mənfi ilə ifadə edə bilmədiyimizdən biz modul anlayışından istifadə edirik. Deməli, bura A-dır. Və yaxud, buradan bura mənfi A-nı ayırsam, OC məsafəsi nəyə bərabərdir olsa, OC məsafəsi də bərabərdir modulda mənfi A-ya. Deməli, bir də təkrar eləyək, modulun tərifi nədir? Hər hansı bir A ədədinin koordinat düz xətti üzərində yerləşdiyi nöqtədən koordinat başlanğıcına qədər olan məsafə A ədədinin modulu və ya mütləq qiyməti deyilir. Gəlin görək, bir modulun hansı xüsusiyyətləri var. Biz bilirik ki, modulda A iki şərt ödəyə bilər. Ya A müsbət ola bilər, ya A mənfi ola bilər. Əgər A sıfırdan böyük bərabər isə, onda moduldan A-ya bərabər olaraq çıxacaq, müsbət A-ya. Yox, əgər A mənfidirsə,
onda modulda mənfaullara çıxacaq. Mənası, məsələn, modulda 2-nin müsbətdir, elə ədədin özü çıxır. Modulda, məsələn, 0 müsbətdir, ədədin özü çıxır. Amma modulda mənfi kök attı, məsələn, 3 yazıramsa, mən bunun modulunu çıxardığında tərifə baxıram. A mənfidirsə, içərdə durman ədədin əksi, ifadənin əksi çıxacaq. Yəni, mənfi mənfi kök attı 3 çıxacaq. Bu da həmçinin kök attı 3-ə bərabərdir. Yəni, biz deyə bilmərik ki, moduldan həmişə müsbət şəkildə çıxır. Bunu işlətmək olmaz. Sadəcə şərti ödəməyinə görə modulu çıxarda bilərik. İndi gəlin modulun daha başqa xüsusiyyətləri hansılardır? Onları öyrənək. Deməli, birinci xüsusiyyəti odur ki, əgər bizə verilmişdirsə modulda A, bu bərabər olar mənfi A-ya. Modulda mənfi A-ya. İkinci xüsusiyyəti odur ki, əgər modulda hasil verilibsə, modulda A vur B hasilin ayrı-ayrı modullarda istifadə edə bilərsiniz. Bu gələcəkdə bizə modulla bağlı ifadələri sadələşdirməkdə kömək edə biləcək qaydalardır. Üçüncü qaydamız nədir? Əgər bizə modulda qismət verilmişsə, kəsrin surətinin və məxrəcinin ayrı-ayrı modulları hesablana bilər. Bu üç qayda. Dördüncü qaydamızda isə modulda A üstə gəl B verilmişsə, iki ədədin cəminin modulu həmişə kiçik və bərabər ola bilər onların ayrı-ayrılıqda modulları cəmindən. Baxın, modulda A, modulda B bu qayda ödənir. Sonra 5-ci qaydamız. 5-ci qaydada isə deyirik, 2 ədədin fərqinin modulu həmişə böyükdür, bərabərdir. Həmişə böyükdür, bərabərdir. Onların ayrı-ayrılıqda modulları fərqindən. Bir də təkrar deyirəm, modulları cəmi, ayrı-ayrılıqda. Bunu ədədlər üzərində də yoxlaya bilərsiniz. Baxın, 3-lə mənfi 5-dir tutaq ki. 3-lə mənfi 5-in modulunun cəmi eləyir 2. İndi bunları ayrı-ayrı modullarını hesablayaq, 8. Bə, görürsünüzmü? Ayrı-ayrı modullarını hesabladıqda bu bundan kiçik olur. Yəni, bunu yoxlamaq olar bu qaydaları. Bu 5 qaydamız daha sonra. Əgər modula mənfi A verilmişsə, baxın, əgər modulda mənfi A verilmişsə, o zaman biz modulda nə çıxardacaq? Biz şərtə baxmalıyıq. A mənfidirmi, A müsbətdirmi? A mənfidirsə, modulda mənfi A-dan mənfi A çıxacaq. A müsbətdirsə, modulda mənfi A-dan müsbət A çıxacaq. Bu da bu şəkil. Sonra baxaq başqa suala, qaydaya. Deməli, son olaraq modul haqqında bir dənə də qüvvət anlayışını yazaq. A üstü N bərabərdir modulda A-nın üstü N. Əgər N natural ədəd olarsa, bu xassiyyəni də ödəyir. İndi gəlin bir nümunəyə baxaq. Məsələn, mənə belə bir test nümunəsi verə bilər ki, 3x minus 15 plus x minus 3y plus 9-a bərabərdir 0-a. Və deyir, bizdən bunun cavabını hesablayaq. Biz bilirik ki, x plus y hətta soruşur. Tutaq ki, testdə bizdən bunu tələb edir. Baxın, biz bilirik ki, iki moduldan buradan x-ın hansı qiymətlərini seçərsəz seçin, cavablar müsbət çıxacaq. İkisi də müsbətdir. Bəs riyaziyyatda iki müsbət ədədin cəmi nə zaman 0-a bərabər olar? Onların təbii ki, hər biri 0-a bərabər olduqda. Yəni, 3x minus 15 bərabər olacaq 0-a. Buradan x-ımız çıxacaq 5. x minus 3y üstə gəl 9 da bərabər olacaq 0-a. Buradan x-ımız da alınıb 5-dirsə yerinə yazaq 5. 5 minus 3y üstə gəl 9 bərabər 0-a. 14 bərabər 3y-ə. Y də bərabərdir 14 bölü 3-ə. Sonra da y ilə x-ı toplayaram. Burada artıq testin cavabını alaram. Davam edirik. Deməli, modul üçün son olaraq bir dənə belə bir suala baxaq. Sonra davam edək ədədin tam və kəsir hissəsindən. Məsələn, kök altında 5, elə bu topludan bir sualdır yazıram. Minus 2.5 və üstə gəlinsin kök altında 5, minus 2. Sual verir ki, ifadənin qiymətini hesablayın. Baxın, biz modulun işarəsini təyin edə bilməsək, oradan onun necə çıxacağını, moduldan necə xarici olacağını bilənmərik. Kök altında 5 minus 2 onda 5-i necə təyin edə bilərsiniz işarəsini? İlk tam onda 5-i kökə salsanız, 6.25 eləyir.
%25. A 5 tamdan 6 %25-i çıxanda aydın məsələdir ki, bu eləyəcək cavabı mənfi. Bu belə. Keçdik bura. 2-ni salın kökə eləyəcək 4. Kök altda 5-dən kök altda 4-ü çıxsanız müsbət verəcək. O səbəbdən modul mənfidirsə, içərdəki əksinə çıxır. Yəni 2 tam onda 5 çıxılsın kök altında 5 çıxardırıq. Modul müsbətdirsə isə olduğu kimi çıxardırıq və cavabı hesablasanız, kök altında 5-lər ixtisar gedəcək, 2 onda 5-dən 2 çıxanda qalacaq testin doğru cavabı 0.5. Aha, indi gəlin başlayaq ədədin tam və kəsr hissəsini öyrənək. Görək tam və kəsr hissədə nələr var? Tam hissə və kəsr hissə. Bunlar ayrı-ayrı funksiyaları da var, tam və kəsr hissə. Bir funksiya olaraq da öyrənilir. Biz sadəcə hər hansı bir ədədin tam və kəsr hissəsini bu dərsdə necə tapılar onu öyrənəcəyik. Deməli, ədədin tam hissəsini deyəndə nə başa düşülür? A ədədinin tam hissəsi ondan A ədədindən böyük olmayan ən böyük tam ədədə deyilir. Baxın, hər hansı bir ədədin tam hissəsi ondan böyük, həmin ədəddən böyük olmayan ən böyük tam ədəd. Yəni, A ədədinin tam hissəsini tapmaq istəyirsiniz? A-nı aşmayacaq ən böyük tam ədədi götürün. Və tam ədədin mötərəzəsi budur. Baxın, bu şəkildə işarə olunur tam hissə mötərəzəsi. Tutalım. Bizə verilir ki, 5 tam onda 4-ün tam hissəsini tapaq. 5 tam onda 4-ün aşmayan ən kiçik tam ədəd neçədir? 5. Deməli, bu ədədin tam hissəsi 5-dir. Və yaxud, məsəl üçün deyirəm ki, 3-dən 17-nin tam hissəsini tapaq. 3-dən 17-nin tam hissəsini necə taparam? 17-ni 3-ə böldükdə, deməli, eləyəcək 5 tam 3-də 2. Tam hissəsi neçə olacaq 5 tam? Və yaxud bir mənfi ədəd götürək. Mənfi 6.2. Mənfi 6.2-nin tam hissəsinə mənfi 6 deyə bilməliyik. Niyə? Axı, biz tərifdə indi dedik ki, deməli, ədədin tam hissəsi onu aşmayan ən kiçik ədəddir. Fikir verin, biz mənfi 6 tam onda 2-nin tam hissəsini mənfi 6 götürsək, mənfi 6 tam onda 2-ni aşır, ondan böyükdür. Biz deməli, onun tam hissəsi olaraq nəsə götürməliyik? Mənfi 7. Bir başqa nümunəyə baxaq. Məsələn, tutalım ki, deyirəm, kök altında 18-in tam hissəsini tapaq. Kök altında 18-dən təqribən çıxacaq kökü hesablayaq. Təbii ki, bu 4 tam neçəsə bir kök çıxacaq. O zaman tam hissəsi neçədir? 4-ə bərabərdir. Və yaxud bir mənfi ədəd götürək tam hissəsini tapaq. Məsələn, mənfi kök altında 32-nin tam hissəsini tapaq. Biz bilirik ki, 32-dən çıxan kök 6-dan kiçik ədəd olacaq, 5-dən də böyük ədəd. Deməli, bu hardasa 5 tam tutaq ki, onda 1 olsun və s. Belə bir irrasional ədəddir. Mənfi 5 tam onda 1 ədədinin, təqribən biz hesabladıq ki, mənfi 5 tam onda 1 çıxır, tam əsası 5-dir. Bəs mənfi 5 tam onda 1-in tam hissəsi neçə olar? Mənfi 6. Deməli, bunun tam hissəsi mənfi 6-dir. Və yaxud, son olaraq bir dənə nümunə çəkim. Mənfi 10 tam onda 2-nin tam hissəsi. Mənfi 10 tam onda 2-nin tam hissəsi mənfi 10 götürsək, onu aşır, götürə bilmərik. Deməli, bunun tam hissəsi mənfi 11 olacaq. Son olaraq bircə deyirəm təkrarən, ədədin tam hissəsi həmin ədədi aşmayan ən kiçik tam ədəd nəzərdə tutulur. Bu tam hissənin tərifi. Bəs ədədin kəsr hissəsi deyəndə nə nəzərdə tuturuq? Gəlin onu öyrənək. A ədədinin kəsr hissəsi dedikdə, onun ədədin özü ilə tam hissənin fərqi deyilir. Baxın, A ədədinin kəsr hissəsi bu şəkildə işarə olunur bu mötərizə ilə. A ədədinin kəsr hissəsi bərabərdir. Ədədin özü çıxılsın tam hissə. Yəni, tərifin belə deyə bilərəm ki, ədəd ilə onun tam hissəsi fərqinə ədədin kəsr hissəsi deyilir. Məsələn, tutaq ki, bizə verilib, ədəddə verirsin 3 onda 4. Baxın, ədədin özü neçədir? 3.4. Ədədin tam hissəsi neçədir? 3. Çıxıram bir-birindən, kəsr hissə neçə çıxır? 0.4. Məsələn, mənfi 5 tam onda 7. Gəlin tam hissəsini, kəsr hissəsini tapaq. Ədədin özü neçədir? Mənfi 5.7. Çıxılsın, ədədin tam hissəsi neçədir? Mənfi 6. Bunu hesablasam neçə eləyəcək? 0.3. 0 tam onda 3. Və yaxud, məsələn, mənfi kök altında 7. Ədədin özü neçədir? Mənfi kökdə 7. Çıxılsın, ədədin tam hissəsi neçədir? Təbii ki, bu 7-dən kök olaraq mənfi 2 tam neçə çıxacaq? Mənfi 2 tam neçənin tam hissəsi eləyəcək mənfi 3. Deməli, mən çıx mənfi 3 yazmalıyam. Bunu da sadələşdirsək, 3 minus kök altında
7 olur. Deməli biz artıq ədədin tam və kəsr hissəsində nədir onu anladıq. Gəlin bir neçə topludan suallara baxaq. Tam və kəsr hissəyə. Baxın gəlin bu sualları bərabər işləyək. Deməli yenə də təkrar deyirəm. Ədədin siz qayda bunu bilməlisiniz. Ədədin özü bərabərdir kəsr hissə və tam hissənin cəminə. Bu düsturu bilsək, buradakı testlər bizə rahat olacaq. Başlayaq birinci sualdan. Deyir kök altında 28-in kəsr hissəsini tap. Kəsr hissəsini tap. Baxın, ədədin kəsr hissəsi tap deyəndə, belə bir ifadə veriləndə, mən orada 8-i hesablamağıma gərək yoxdur. Çünki 8-in onsuz da kəsr hissəsi 0-dır. 8-i saymağımıza ehtiyac yoxdur. Deməli, biz nəyi hesablamalıyıq? Kök altında 28-in kəsr hissəsini. İndi baxın, kök altında 28-in də kəsr hissəsini hesablayaq. Lakin ilk öncə kəsr hissəni hesablamaq üçün sizə tam hissə lazımdır. Gəlin baxaq, təqribən kök altında 28-dən, haradasa 5 tam tutaq ki, onda 3 çıxsın, belə bir ədəd. İndi təqribi hesablayıram, mən şifa edirəm. Amma əsas tam hissəsi 5 olacaq. Bu tamı 5. Kök altında 28-in tamını hesabladıq 5. İndi kök altında 28-in kəsrini necə hesablayarıq? Bir də tərifi yadınıza salım. Kök altında 28-in və yaxud hər hansı bir ədədin kəsr hissəsini hesablamaq üçün ədədin özündən onun tam hissəsinin çıxmaq lazımdır, yəni fərqini tapmaq lazımdır. Deməli, bu da cavab eləyəcək hansı variant? 11-də C variantı. Baxaq, bir dənə də 12-ci sualda eləyək. 12-ci sualda da yenə deyir, ədədin kəsr hissəsini tap. Amma bu səfər kökün qarşısında mənfi var, ona diqqət edirin. Baxın, yenə də kəsr hissə soruşursa, vurğu ilə deyirəm, kəsr hissə soruşursa tam ədədi siləcəksiniz. 9-un kəsr hissəsi zaten 0 olduğu üçün onu saymıram. Bəs nə qaldı geridə? Mənfi kökdə 29. Gəlin, mənfi kökdə 29-un tamın tapandan sonra isə kəsrini tapa bilərəm, kəsr hissəsini tapaq. Kök altında 29-dan təqribən nə çıxır kök olaraq? Deməli, 6 çıxa bilməz. Bundan da haradasa, məsələn, 5 tam onda 5-in kvadratı eləyəcək. Deməli, 30 tam %25, 5 onda 4 belə bir ədəd çıxacaq təqribi. Yəni, tam hissəsi, amma burada fikir verin, bu mənfi 5 onda 4 kimi düşünün bu ədədi siz. Mənfi 5 onda 4-ün tam hissəsinə artıq mənfi 6 deyəcəksiniz. Yaxşı, gəlin, indi bunun kəsr hissəsini tapaq. Kəsr hissəsini necə tapırdıq? Ədədin özündən çıxırdıq onun tapdığımız tam hissəsini, yəni mənfi 6-nı. Mötərəzəni açsanız, bu da eləyəcək 6 çıxılsın, kökdə 29. Hansında var? Cavab 7-də doğru nəticə var. Yəni, bu ədədi tam hesablamağa ehtiyac yoxdur. Kəsr hissə soruşursa, bu variantı əlatın. Və son 14-dən birini yazmaq istəyirəm. Artıq məncə aydındır bunlar. Kök altında 17 minus 9. Baxın, kəsr hissəmi soruşur yenə, bəli. Onda tamı atıram, yanındakı tam hissə mənə lazım deyil. Kök altında 17-nin tam hissəsini tapıram. Kök altında 17 müsbət ədəddir. 17-dən təqribən 4 tam neçəsə çıxacaq? 4 tamı 4-dür. Kəsr hissəsini də tapmaq istəyirsinizsə, qaydamız necə idi? Ədədin özündən çıxıram onun tam hissəsini. Tam hissəsini 17 çıx 4. Doğru cavabımız B variantı. Bu anlayış da məncə aydındır. Bir də qaldı ədədi orta ilə həndəsi orta. Gəlin onu da aydınlaşdıraq. Ondan sonra dərsimizi yekunlaşdıraq. Deməli, birinci ədədi ortanın nə olduğunu anlayaq. Ədədi orta statistik məlumatlarda öyrənilən bir qaydadır. Ədədi orta deyəndə nə başa düşürük? Tutaq ki, sonlu sayda bizə ədəd verilib. Amma ədədi orta ilə məlumatı analiz eləyəndə, ən azından məlumat sayı məhdud sayda olsa, bu ədədi ortada vasitəsilə daha etibarlı nəticə çıxartmaq olur. Yəni, bizə tutaq ki, verilib A1, A2, tutaq ki, AN dənə ədəd verilib. Onda biz buna ədədi orta hesablamaq istəyiriksə, hamıya aydındır ki, ədədlərin cəminin onların sayına bölünməsi ilə alınır. Yəni, cəm AN bölünsün N şəklində. Bu ədəd ortanın qaydası. Və yaxud bir də həndəsi orta, bunlara nümunə çəkməyə məncə ehtiyac yoxdur, çünki bunlar artıq çətin dərslər deyil. Həndəsi orta dedikdə isə nə başa düşülür? Həndəsi orta sonlu sayda müsbət ədədlərin hasilinin bu ədədlərin sayı dərəcəsindən hesabı kökünə deyilir. Tutaq ki, yenə də A1, A2, A3, sonlu sayda AN ədədləri var.
Biz bunun həndəsi ortasını hesablamaq üçün onların hasillərini tapırıq kökün altında. Kökün dərəcəsinə isə onların sayını yazırıq. N dənədirsə, 3 dənədirsə kökün dərəcəsi 3, 2 dənədirsə kökün dərəcəsi 3 olmaq şərti ilə bu da oldu bizim həndəsi ortamız. Bir dənə də nümunə çəkək son olaraq, deməli, nəyə? Ədədin standart şəkili anlayışına, ədədin standart şəkili. Deməli, ədədin standart şəkilinə aid bir misal üstə ilə bunu başa salmaq istəyirəm. Standart şəkil. Məsələn, belə bir ədəd verib bizə ki, 'baxın, bu ədədi tərtibini tap deyir. Tərtibini tap. Tərtib nədir? Riyaziyyatda bəzən daha böyük, yüksək ədədləri, astronomik ədədləri standart şəkildə ədədə gətirib, daha çox fizikada da istifadə olunur, kimyada da. Standart şəkildə gətirib, biz elə oxuyaraq daha, belə deyək, vaxta da qənaət edirik, daha asan da olur bizim üçün. Məsələn, bu nədir? A vurulsun, 10 üstü N şəkilində yazıla bilmiş ədədlərə standart şəkildə ədəd deyilir. Burada N-in adına deyirik tərtib. Deməli, tərtib nədir? O, 10 ədədinin üzərində duran qüvvətdir. A-nın adına deyirik isə qiymətli hissə. Və bir ədədin standart şəkildə ədəd olmasını istəyirsinizsə, A, hökman 1 ilə 10 arasında olmalıdır. 1 ilə 10 arasında. İndi, baxın, gəlin bu ədədi, bu xasiyyəni bildik. Standart şəkildə ədədin qiymətli hissəsi 1 ilə 10 olmalıdır. Tərtib isə N-dir. Gəlin bu ədədi standart şəkildə gətirək. Baxın, bu ədəddə mən qiymətli hissiyə 377 yaza bilmərəm. 37 də yaza bilmərəm, amma 3 tam %77 yazaram. Onda bərabər yazıram, 3 tam %77 vurulsun. İndi neçə rəqəm gəldiyimizə baxaq? 1, 2, 3, 4, 5, 6, 7, 8 rəqəm vergülü sola sürüşdürmüşəm. Deməli, vuracam 10 üstü 8-ə. O zaman bunun tərtibi neçədir? 8 olaraq qiymətləndiririk. Bu da bu şəkildə, bu da sonuncu qaydamız. İzlədiyiniz üçün təşəkkürlər.